Biz Gürcüstanda kilsələrə, bütün 440-a yaxın kilsə, məbəd və məscidlərə pulsuz qaz verməyə başlamışıq. Kilsələrə? Kilsələrə, bəli. O kilsələrin içərisində erməni kilsəsi var? Bəli, erməni kilsəsi də var. Onları da pulsuz qazla təmin edirik. Aha, bu deyəsən birinci dəfə bizə səslənirdi ki, erməni kilsələrini Azərbaycan pulsuz qazla təmin edir. Bu normal. Allah yolunda belə. Allah yolunda. Biz nə erməni xalqı, nə erməni kilsəsində belə düşmənçimiz yoxdur ki. Bizim problem erməni xalqının öz o hökumətində olan o müəyyən adamlarlandır, müəyyən başkasınlardır ki, problem ondandır. İndi də baxırsınız ki, nə qədər narazılıqlar var. O xalqın günahı deyir onda. Və Azərbaycan tolerant xalq olmağı Cənab Prezident bir də orada sübut etdi. Təşəkkür ederim Rövlən Fəli. Sizə heç nə, bir söz deyəcəm, baxın, diqqət edin. Bu Nardaran kəndinin qazı yoxdur. Qaz verilmir. Amma televiziyada o gün bazar günü hesabatda baxanda həmin o dövlətin məmuru deyir, Gürcüstanda erməni kilsəsinə Allaha xatir qaz verir. Allaha xatir. Və ermənilər deyir, bizim düşmənimiz deyil erməni xalqı. Onların hakimləri bizim, o birlikdə hakimləri. Necə erməninin xalqı düşməndir? Bugün bizim balalarımızı, əsgərlərimizi cəbhədə öldürənlər erməni əsgəri deyil. Onlar məgər güllə atırlar bizim əsgərlərimizə. Həmin erməni xalqı deyil ki, bizə tarix boyu zülm eləyir, xəyanət eləyiblər. İndi siz bundan nə demək istəyirsiniz? Xalq bir görsün də bu nə anlam daşıyır, bu nə məna daşıyır? Yəni erməni kilsəsinə Allaha xatir sən qaz verə bilsən, bu kəndə qaz verə bilmirsən. Yəni bu kənd, bu cəmaat sənin gözündə nə görsənir və yaxud sənin bəlkə onlarla o tərəfdən qoxumçuluğumuz var, əlaqələrimiz var, biz bilmirik bəlkə, xəbərimiz yox, aydınlıq gətirilməz bu şeylərə. Neçə ildir, 25 ildir biz müharibə şəraitində nə qədər övladlar, vətənin övladları şəhid olub, nə qədər insanlar əlil olub, 25 il torpaq işğal altındadır, çıxa bir adam deyək ki, erməni bizim düşmənimiz deyil, erməni xalqı bizim düşmənimiz deyil. Və biz onlara Allaha xatir qaz veririk. Görürsün Allaha xatirlərimizi. Şeytana xatir edirsin, Allaha xatir. Allaha xatir edən öz xalqına qaz verər. Öz məscidlərini qazla təmin edir.